Quba rayon İcra Hakimiyyətinin başçısı İlqar Mahmudov Küpçal kənd inzibati ərazi dairəsi üzrə vətəndaşların səyyar qəbulunu keçirib. Qəbulda Dövlət Təhlükəsizlik Xidmətinin rayon şöbəsinin rəisi, rayon İcra Hakimiyyəti yanında İctimai Şuranın sədri, rayonun bütün idarə, müəssisə və təşkilatlarının rəhbərləri iştirak edib. Səyyar qəbul zamanı rayon İcra Hakimiyyətinin başçısı tərəfindən Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə sosial-iqtisadi sahədə qazanılan uğurlar, eləcə də Quba rayonunda aparılan abadlıq işləri və əhalinin sosial problemlərinin həlli istiqamətində həyata keçirilən tədbirlər barədə kənd sakinləri ətraflı bilgiləndirilib. Vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədi ilə aidiyyatı şəxslərə yerindəcə lazımi tapşırıqlar verilib. Mən kənd sakini Əmrə Hökumət kimi görüb geliyorum. Bizim problemimiz işıq problemimizdir. Neçə illərdir, 2 il, 15 ildir hələ işıq problemimizdir. Bir dənə transformator lazımdır, neçə illərdir. Getirip çıkaran da yoktur, ya bakan da yoktur. İşıq dirəkləri heç elə bir ağaçlardan gedir, işıq binası. Biz xahiş edirik sizdən, bizə transformator lazım. İşıqla bağlı müəyyən danışığımız olub, indi bir neçə yerdə bizim işlər gedir. Azər İşığın nümayəndələrlə danışmışıq. Tamam, bir qımına da bir monitoring edin, görün orada vəziyyət nədir. Baktılar, kaçış xətti, kənddə, Qumullu xətti üstündə, bu ailələr, bu xətti inşallah. Çünki mənə yadıma gəlir ki, mən onu yola sandı, dedi, qaçış xətti ilə bağlı nəsə deyəsən tapşırıq ver. Həmən xəttin üstündə. Baxın, bizdən nə kömək lazımdırsa biz dedik. Kənd sakinləri əhalinin problemlərinin həlli istiqamətində həyata keçirilən tədbirlərə, göstərilən diqqətə və qayğıya görə ölkə prezidentinə öz minnətdarlıqlarını bildiriblər. Qəbuldan əvvəl rayon rəhbəri aidiyyatı şəxslərlə birlikdə Küpçal kənd tam orta məktəbində yaradılmış şəhidlər xatirə güşələri ilə tanış olub. Sahib Məmmədli Elçin Şuşalı, Qafqaz TV üçün.